Son oyunu keçirdik bugün. Bilirsiniz ki, artık demək olar ki, sabahki günü saymasaq istirahat günü. Birinci günü artık 6 gün vaxtımız qalır Neftçi ilə 3-cü turun oyununa. Ama ona bakmayaraq, keçirdiğimiz 5 oyunda yorğunluq fonunda biz oyunları keçirdik. Futbolçuların fizik durumuna əsasən üstünlüyü verdi. Və son oyunda bu oyunda da artık komandanın demək olar ki, 18-ini və 11-liyi müayinə edirdik. Və təxminən haradasa komandanın 90% 11-liyini təmin eləmişik. İndi son nöqtəni artıq bu həftədəki keçiriləcək məşqlərdə, artıq taktiki məşqlərdə nöqtə qoyulacaq. Komandanın durumu, yəni zədələrimiz artıq qayıdıb. Yəni Viktor Ibayko idi ki, bizi zədəliydi, qayıdıb. Ruslan Məcidovdu ki, qayıdıb artıq bizim sıralara. Bizi biraz çətinliyə salan Oskar Klavadı ki, bizim mərkəz müdafiəçimiz. O yoxdur, Edu yoxdur, sarı limiti doldurublar. Buna baxmayaraq maksimum, yəni yeni futbolçumuz var, Nizat Qurbanovdur, Saşa Şumanayevdir. Yəni bunlardan istifadə edib maksimum, yəni qarşıdakı turları qalibiyyətlə əldə eləmək istəyirik. Yəni mən bu oyunlara hazırlıq dövründəki oyunlara çox önəm vermirəm. Mənə əsas odur ki, komandanın çempionata hazırlığı, fiziki durumu, komandanın düşüncəsi, futbolçuların bir-birinin anlaşması. Yəni bu nöqtəyi nəzərdən bu oyunlara baxıram. Hər əlbət ki, qələbə lazımdır ki, ruh yüksəliyi versin. Amma önəmli olan ki, komandanın o boşluqları, çatışmamazlıqları, bizə üstünlüyü verən nədir ki, hansı bizə yaxşı cəhət idi, hansı bizə çatışmadı. Yəni o nöqtəyi nəzərdən bugün bu keçirdiyimiz oyunlarda çox şeyləri əldə eləmişik. Mən artıq əvəzəcək heyətdən, yəni 4 futbolçu cəlb eləmişəm. Fəriddi, Əfqandı, Farizdir ki, onu cəlb eləmişəm. Seymur bilirsiniz ki, artıq bizdə məşqləri. Artıq 19 yaşlı Ümid Ümidovu və bizim bir futbolçumuz var, İsmail. Yəni biz onları da artıq mütəmadi məşqlərə cəlb eləyəcək. Yəni cavan futbolçulara üstünlüyü verir. Çünki komandanın təməlini yerli futbolçular. Məni sevindirici haldır ki, yəni bu futbolçular sırf olaraq bizim öz məktəbimizin yetirmələrdir. Yəni bu məni sevindir. Seymurun özü də biz bura gələndən hardasa 4-5 ay sonra bizə təqdim elədi bu futbolçunu. Futbolçu da burada yetişir, artıq 3 ildir komandadan əvəz edəcəyətdən. Yəni üstünlüyü biz cavanlara verir ki, gələn ildə bizim yəni 94-95-ci illər artıq 20-21 yaş, 21-22 yaşa keçirlər. Yəni biz bunlara üstünlüyü verməliyik ki, komandanın təməlin olar. Tək bundan 17 yaş, 16 yaşlılarda da bizim istedadlı futbolçular var ki, biz artıq həftədə bir dəfə onları məşqlərə cəlb edirik ki, yəni bütün futbolçular bilsin ki, buradan onlara qayğı var və komandanın təməlin ilk növbədə yerli futbolçular təmin eləməlidir. Ona görə də onların hər biri, yəni necə Seymur bugün bizdə 94-cü il əsas heyətdə oynayır, Əfqanlı da ola bilər, Fərid də 95-ci, bilirsiniz ki, Ruslan Nəsirli 95-ci ildir. Biz də onu cəlb eləmişik. Yəni artıq yavaş-yavaş formaya cəlb öz formasına düşür. Yəni çalışırıq ki, yerli futbolçular, cavan futbolçulara üstünlüyü çox verək. Açıq deyəcəm, internet vasitəsilə bəzi fraqmentləri izləmişik, amma ümumi oyunların çoxunu izləyə bilməmişik. Yəni, bu bir az çətindir, çünki bəzi klublar ümumiyyətlə oradakı oyunlarını öz şəxsi internet saytlarına yerləşdirmək. Bu bir az problem, amma qısa fraqmentlər də olsa artıq izləmişik kimlər nədir, nədir, hansı futbol komandalarda, yəni kimlər gəlib, yeni futbolçular kimdir. Yəni, bəzi məlumatlarımız var, amma hər halda bu bizim üçün bir çətinlik yaratmaz. Futbol elədir ki, günü-gündən inkişaf edir, oynadıqca da komanda öz-özünə gəlir. Yəni, hər biri yəni, oraya gediblərsə, yəni, mənə deyirəm ki, bu yoxlama oyunları elə böyük bir önəm kəsb eləmir. Yəni, hər bir məşqçi çalışır ki, komandasında olan boşluqlar nədir, yaxşı taktiki cəhətdən hansı güclü cəhətləri var. Yəni onun üstündə mütəmadi boşluqları artıq aradan qaldırmalıdır. Yəni bu nöqtəyi nəzərdən hər bir. Amma beynəlxalq oyunun özü təcrübə toplayır. Futbolçu həmişə təcrübə və o öz daxili çempionatında həmişə üstünlüyü şeydir. Hər halda 6 komandanın üstünlüyü buradır ki, beynəlxalq oyunları çox oynayıblar. Eşitdiyimə qədər çələ oradakı olan klubların hamısı legioner, yəni komandalarını yeni futbolçular cəlb ediblər. Bu nöqtəyi nəzərdən bilirik ki, komandalar, yəni oynadıqları oyunlar hamısı yəni fraqmentlərə baxanda görürük ki, komandalarda inkişaf çoxdur, həddindən artıq çoxdur. Tərəm müəllim, komandaya gəlindən sonra bir sıra baskılar oldu sizin üzərinizə. Yəni rəhbərliyin sizinlə, yəni 3-cü dövrə gəlməkdən qabaq söhbətləri olub, yəqin ki,
Yani məşqçi şeylədir ki, hər zaman baskı olur. İstəyir yaxşı oldu, istəyir pis oldu, baskı hər zaman baskı olur. Mətbuat tərəfindən var, tamaşası cəhətindən var, istimaiyyət tərəfindən var, mətbuat tərəfindən. Yəni bu elə işdir ki, bu işdə həmişə baskı olur. Amma sadəcə olaraq burada güc toplayıb, inam olmalıdır ki, işi davam etsin. Siz dünən bir yerdə bir sual verdilər mənə bir sayt tərəfindən ki, yani orada tamaşaçılar belə bir sual verir ki, Ferguson, niyə Mourinho'su, Wenger'i, yani bunlar uzun müddətli bir yer için ki, onlara inan vardır. Ferguson Manchester United'da ilk iller başlarında məğlubiyyatları bilirsiniz de, çünkü komanda məğlubiyyatı, ama rəhbəri ona dəstək oldu. O, ona göre de komandasını yaratır. Wenger de hemen şeydir. Uzun illerde işleyir, ona dəstək var. Yani mənim bugün rəhbəri tərəfindən heç bir təzyiq yoxdur, şükür Allah ki, işimizin başındayıq. Heç bir deyim ki, bugün mənə deyilmiyor ki, komanda çempionluğu oynamalıdır. Ama sadəcə olaraq bacardığımız kadar yüksək yer uğrunda çalışmalıyıq, oynamalıyıq ve çalışdığımız kadar Avroliqa, yani 4-cü yer uğrunda. Bəli, yani biz deyək ki, təlim məşq toplantısına getməmişik və yaxud da komanda belə öz oyunumuzla çalışırıq ki, bizi də çox qayğılandı nədir? Birinci dövrədə itirdiyimiz o xallar ki vardı, evdə Simok, Qəbələ, İnternet, yani komandanın potensialına inanıb biz bu məqsədi qabağımıza qoymuşuz ki, komanda 4-cü yer uğrunda mübarizə aparmalıdır. Bir dəqiqə, tam klub baxımından əsasən Xəzərləyən kəlam, yəni bilirsiniz ki, artıq demək olar ki, yəni büdcə olar da azaldıldı, komandadan bir sıra qurucular getdi və toplumun ki, iddiaları bir qədər zəiflədi. Və digər klublar barəsində ümumi fikirlərimiz, yəni hansı komandaların zəiflənməsi sizin, sizə kömək ola bilər? Yox, yəni deməzdim ki, zəifləyib, heç kim var demək olmaz ki, futbolda zəif komanda yoxdur. Ola bilər ki, büdcəsi böyük olsun. Yəni iddia baxımından deyəndə yenə deyim ki, futboldur. Heç kim deyə bilməz ki, komanda nazır. Yəni futbolda zəif hazırlıq var. Yəni oyuna köklənmək var, futbolçu qarşıdakı rəqibi dəyərləndirməməyi ola müqtəyə nəzərdə ola bilər. Amma Lənkəran nə qədər büdcəni azaltsa da, futbolçuları yola salsa da, o komandanın özünün kökü var. Yəni komanda iddialıdır və iddiasında da qalacaq. Çünki oranın təməli o elə qoyulub. Həmən şeydə Bakını. Bakı nə qədər fikirləşin ki, cavan futbolçulardan amma görürsünüz çempionatda hamıya mübarizə verir. Yəni hamıyla ayaqlaşır. Yəni futbol elədir ki, artıq heç kim, yəni komandanın büdcəsini salmaqla demək olmaz ki, iddiasını əl çək. Hər halda ola bilər ki, birinci, ikinci, üçüncü yerlər uğrunda oynayan futbol komandalar üçün bəlkə hardasa bu nöqtəyə nəzərdən dəysə, amma biz hər halda fikirləşirik ki, o komandalarla oynamaqla bizim özümüzə çox çətindir. Çünki güclü komandalara qarşı futbolçular həmişə özlərini kökləyə bilir, amma zəif komanda fikirləşirlər ki, büdcəsi az fərqdə o komandalara qarşı daha da çətin olur hazırlaşmaq. Yəni belə danışaq, çünki elə birdən-birə gələn kimi deyilmir ki, yəni komanda, mən birinci il elə komandanı Avroliqaya çıxaracağam və yaxud da çempion eləyəcəm, eləməsəm çıxıb gedəcəm. Yəni bizim qarşımıza elə bir məqsəd qoyun, biz komanda qurmaq istəyirik birinci növ, iki növbədə. Yəni komandamızı qurmaq istəyirik. Biz çalışırıq ki, komanda, yəni bu günə bilirsiniz ki, biz yeni cavan futbolçuları cəlb eləmişik komanda ki, komandanın kökü olsun. Yəni futbolçuları biz başqa klublardan çox cəlb eləməmişik. Əsasən öz komandamız yetişir futbolçuları. Rəhbəri ilə bizim aramızda elə bir şey olmayıb ki, deyim ki, komanda 4-cü yer tutmasa və yaxud da 3-cü yer tutmasa, tərləmədən buradan çıxacaq. Yəni bizim aramızda elə bir söhbət olmayıb. Və nə də mən rəhbərliyi qarşısında elə bir məqsəd qoymamışam ki, yox, mən bu il 4-cü yer tutacağam, tutmasam çıxıb gedəcəm. Yəni o hər halda bizim bir-birimizə qarşılıqlı olan münasibətimizdə düzgün alınmaz. Yəni hər halda mən də rəhbəriyə inanıram, rəhbəri də mənə inanır ki, biz işimizi görürük. İndi işimizin uğurunu, yəni ilk növbədə göydəki Allah versin uğurumuzu. Amma hər halda biz yeni cavan futbolçuları qurub komandanın bu il nə qədər bacardığımız qədər yüksək yer 4-cü yer olunda indi alınmasa da artıq gələn ili fikirləşməli. Yəni mənim komandamdan bu ildən əlavə bir ildə müqavimdir. Rəhbərlik hər hansı bir qərar qəbul etsə, mən rəhbərliyin qərarına hörmətlə yanaşasıyam. Yəni mən durub qarşı tərəf rəhbərliyə qarşı çıxa istəyirəm. Yəni rəhbəri məni bura dəvət edib, başda Zaur müəllim olub, Fikrət müəllim məni dəvət edib. Onda nə vaxt onların sözü olsa ki, artıq biz qoyan məqsəd yerinə yetirilmədi, biz səndən demişdik çempionluq və yaxud da, hə, onda tamamilə başqa. Yəni Azal elə ilk o
2004-cü ildə bilirsiniz ki, komandanın elə qurucularından biri də futbolçu kimi mən olmuşam burada. Elə ilk gündən kapitan olmuşam, 3 il komandanın şərəfini qorumuşam. Hər halda o dövrdə oynayan dövrdən də bu komandaya bağlımız olub. İndi hər halda komanda maliyyə baxımından hansı klublardan geri qalsa da, amma şərait baxımından biz Azal Futbol Klubu heç bir klubdan geri qalmıyor. Bütün bazı şəraiti var. Sadəcə olaraq zaman lazımdır ki, komandanı istediğimiz komandanı, qura biləcəyimiz komandanı. Yani bir il için bu komanda qurulmur. Bir il, iki il. Yani vaxt lazımdır ki komandanı qurasan, istediğin futbolçu komandaya cəlb eləsən. Bu bilirsiniz ki, Avropa oyunlarına görə bəzi çətinliklərimiz var ümumiyyətlə futbolumuzda. Buna baxmayaraq indi çalışırıq ki mən öz istəyirəm ki heç olmasa bu il o istediğim komandanı heç olmasa 50-60%-ni qura bilim ki gələn ilki çempionatda artıq 2015-2016 çempionatında istədiyim komandanın artıq oyununu görürəm. Yəni əsası rəhbərliyə sizə qarşı inam var. Bəli, əsas odur ki mənə rəhbərlik tərəfindən inam var. Bu da məni sevindirir. Mənə də açığı deyim ki bu daha mənə ruh verir ki mən işimi öz işimi düzgün qururam.